hoşçakalın. Hocam kimarlar, çalışlar. Bugünkü dersimizin əsas mövzusu ordu quruculuğu və müdafiənin gücləndirilməsidir. İlk öncə, keçdiyimiz dərslər müddətində ordu quruculuğu nədir? Müdafiə nədir? Hərb nədir? Hərb sənədi nədir? Bu barədə məlumat verib və fikir mübadilələrimizi bir-birimizdən müzakirə edəcəyik. Vətəni qorumaq, hamımız bildik ki, xalqın müqəddəs borcudur. Müstəqilliyimizi, vətənimizi, milliliyimizi qorumaq üçün xalqın əsas borclarından biri vətəni qorumaqdır. Amma bu əsasən düşür silahlı qüvvələrin öhdəliklərində. Azərbaycan Respublikasının Konstitusiyasının 76-cı maddəsinə görə də vətəni qorumaq hər bir vətəndaşın borcudur. Maddəsində bu özü izah edir ki, bizim hər birimizin borcu vətəni ilk öncə qorumaqdır. Vətəni qorumaqdan ötəri, vətənin müstəqilliyini bərpa eləmək üçün, onun iqtisadiyyatını gücləndirmək üçün, düşmənlərdən müdafiə eləmək üçün ilk öncə güclü orduya ehtiyacımız var. Güclü ordu nədir? Güclü ordu nədir? İncər bu barədə ordumuzun, ordu quruculuğu barədə fikirlərimizi bölüşək və bir-birimizdən görə bu barədə fikirlərimizi bölüşək. İlk öncə ordu quruculuğu haqqında danışaq. Ordu quruculuğu bərpa olandan sonra biz ordu quruculuğunun silahlı qüvvələrin yaranması barədə bəyannamə qəbul elədik və bu bəyannaməyə əsasən öz müstəqil ordumuzu bərpa elədik. Müstəqil ordumuzu gücləndirmək üçün, bunları daha da inkişaf elətdirmək üçün, düşmən təzyiqindən qorumaq üçün, sərhədlərimizi müdafiəsini gücləndirmək üçün mütləq müasir texnikalara, silahlara və güclü hərbi kadrlara ehtiyac duyduq. Bunun üçün də ali hərbi məktəblər, akademiyalar, hərbi akademiyalar, Naxçıvanski adından məktəb, Heydər Əliyev adından liseyi və Heydər Əliyev adından ali hərbi məktəblərin inkişafı və orada yetişdirilən zabit və zabitlərə ehtiyac duyduq. İndi ilk öncə gəlin fikirlərimizi bir-birimizdən bu barədə geniş müdafiə edək. İlk öncə kim mənə deyək? Ordu deyəndə, silahlı qüvvə deyəndə nə başa düşürük? Murad. Ordu deyəndə, yəni silahlı qüvvə, ümumiyyətlə biz başa düşürük ki, bizim sənədlərimizi qoruyan, ümumiyyətlə həm sənəddə kənar tərkərdən qoruyanlara deyilir, yəni həm texnikadan, həm canlı qüvvədən ibarət olur. Həm də ki, ordu həm ölkənin daxilində baş verən ixtişaçların qarşısına almaq üçün yaradılır. Daha başqa kimlə deyə bilər? Silahlı qüvvə, ordu? Deyil. Demək, silahlı qüvvələr Azərbaycan Respublikası müstəqilliyini və ərazi bütövlüyünün qorunması üçün yaradılmış hərbi təşkilatdır. Azərbaycan Respublikası silahlı qüvvələrin hansı növbəni, qoşunu növbəni tanıyırsınız? Deyil. Ülkə? Qoşunu, hava qoşunu, dəniz qoşunu. Daha geniş şəkildə kim deyə bilər? Qoşunu, deyil. Murad deyil. Qoşunu qoşunları, hava qüvvələri, hərbi hava qüvvələri və hərbi dəniz qüvvələri. Hava qüvvələri, hərbi hava qüvvələri. Quru qoşunlar, hava qüvvələri, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri. Quru qoşunlar haqqında kimin fikrini bildirə bilər? Quru qoşunlar qoşunları tutaq, bombardçı, raket artilleriya, rabitik ağa, mühəndis, bu qoşunlar deməkdir və qoru qoşunlarda həmin müəyyən olmuş ərazidə ərazinin düşmən təcavüzünün aradan qaldırılması, yəni düşmən bura girməsi aradan qaldırılması və həmin ərazinin qorunması üçün nəzərdə tutmuşdur. Qoru qoşunları yer üstündə və alçaqdan uçan hədəflərin də həmçinin zərərsizləşdirilməsi, yəni quru qoşunlar vasitəsilə mümkündür. Yaxşı. Bu qoşunlarda həmçinin tank qoşunlarda, motatçı qoşunlarda navigasiya sistemləri çox inkişaf edir. Düzdür. Bəs hərbi hava qüvvələri haqqında kim məlumat verə bilər? Ana. Hava qüvvələri müdafiələri, hərbi hava qüvvələri, zenit raket qoşunları, maddi texniki qoşunlar və mühəndis bölmələrindən təşkil olunmuşdur. Müasir dövrdə onlar gecə görmə cihazları və navigasiya sistemləri ilə təşkil edilmiş. Düşmənin həm quru hissədən, həm də ki, hava hissədən hücumların qarşısını almağa qadir. Hərbi dəniz qüvvələri haqqında kimlə məlumat verə bilər? Murad. Dənizdən müdafiə üçün istifadə olunur və günümüzdə də çox böyük önəmi var. Okeanlarla daha ucuz nəqliyyat, həm daha ucuz nəqliyyat edir, həm də ki, dənizdən müdafiə üçün istifadə olunur. Okeanlarla qədəmiz yoxdur. Necə? Bizim okeanlarla qədəmiz. Okean bizdə dənizdir, amma günümüzdə deyirəm, böyük önəmi var. Hə, ümumi.
Bizim de biz de tezeden sahinde olduğumuz için bizim için önemli. Yaxşı, quru qoşunların əsas məqsədləri, özür istəyirəm, quru qoşunların hərbi dəniz qüvvələrinin əsas məqsədi, onların əsas iş prinsipi, hərbidə olan prinsipləri nədən ibarətdir? Dənizdən gələn tərəkələrin qarşısında desin. Daha çox yəni su yolundan, yəni dəniz yolundan dövləti toxunulmazlığına mane edən, yəni ki, qarşı tərəfdən hücum edən düşmənin qarşısını almaq üçündür. Yəni su yolunda, dəniz yolunda. Hərbi dəniz qüvvələri, hərbi dəniz qüvvələri, quru sərhədlərə müdaxilə edə bilər yoxsa yox? Bəzi istisna dronlarda fərq edə bilər. İstisna edirsən de görək. Yəni tutaq, əslində o ümumiyyətdə dəniz üçün nəzərdə tutulmuşdur, yəni su üçün nəzərdə tutulmuşdur. Hərbi dəniz qüvvələri və sərhəddə olan müdafiələrə, hücumlara, desantların quruya çıxarılmasını qarşısını almaq üçün quru qoşunları və hərbi hava qüvvələri ilə birlikdə işləyir. Sonra. Beşinci növbəti. Amerika Respublikası Silahlı Qüvvələrinin kadrları və zabitlərinin bugünkü dövrdə etiraz buyuru. Zabitlər və kadrların yetişdirilməsi üçün hərbi akademiyalar, liseylər, məktəblər deməli yaradılmışdır. Bugünkü dövrdə də çalışa bilərcə hazırlıq fərinin əsas məqsədlərindən biri də elə biz bilirik ki, gələcək zabitlərin, gizirlərin yetişdirilməsi üçündür ki, bu da vətənin müdafiəsinə əsas kömək, vətənin müdafiəsinin üçün lazımdır bizə. İndi Azərbaycan Respublikasının özünüz bilirsiniz ki, müasir dövrdə öz müasir silahları və öz istehsal edilmiş silahlar var. Mən sizə bu istehsal edilmiş silahlar barədə bir balaca kadra baxasınız və bu barədə daha geniş məlumatınız olaraq silahlar için artıq tarzdan silah almadan heç bir ehtiyacımız yox. Özümüz öz silahlarımızı istehsal edə bilirik. Bu problemi taşıyır. Hamısı Azərbaycan öz istehsal olunmuş silahlardır ki, artıq biz harici dövlətlərdən silah almağa o qədər də ehtiyac duymuruq və bəzi harici dövlətlər var ki, artıq bizim sınaqları almaq üçün Azərbaycan hərbisi ilə Azərbaycan dövləti ilə əməkdaşlıq edirlər. Azərbaycan güclü ordusunun yaranmasına əsas nə lazımdır, kim deyə bilər? Əsas güclü ordunun yaranması üçün müstəqil dövlət olan ən əsas amillərdən biri nədir? Görürüm. Müasir texnika, başqa kimlər olur? Müasir texnika, gömüz texnikaları olduğu üçün əsas kadrlar olmalıdır, yəni texnikaları çəkdir. Əsas birinci kadrlar, hərbi kadrların yetişdirilməsidir ki, hərbi kadrlar olmasa, hərbi kadrlar olmasa biz həmin müasir texnikaları istifadə edə bilməliyik. Müasir texnikaların istifadə olunması üçün mütləq mütəxəssis, onlar istifadə edə bilən hərbi kadrlarımız mütləq lazımdır. Bu gün hətta Azərbaycan səmasında uçan hərbi təyyarələrimizin pilotları da Azərbaycan məktəblərinin yetişdirdiyi pilotlardır ki, artıq biz xaricdən təhsil o barədə heç təhsil almanıza ehtiyac duymuruq. Yəni, bildik ki, Azərbaycan hərbi ordusu çox güclüdür, qüvvətlidir və günə də günə inkişaf edir. İndi bu hərbi ordunun güclənməsinin amillərindən biri də iqtisadiyyat bilir. İqtisadiyyat güclü olan dövlətin hərbisi də güclü olur, təhsili də güclü olur, səhiyyəsi də güclü olur. Ona görə ilk öncə dövlətin güclənməsi üçün iqtisadiyyatımıza fikir verməliyik. Dövlətin iqtisadiyyatı güclü olmalıdır, bazası güclü olmalıdır ki, onun hərbisi də güclü olmalıdır. Amma vətəni sevmək üçün, milləti sevmək üçün, xalqı sevmək üçün ilk öncə özümüzün içində vətənə sevgi, millətə sevgi, xalqa sevgi, dövlətə sevgi bir hissi olmalıdır. Bu yana mən həmçə sizə demişəm, bu cümlə deyirəm, bu bizim deməmizdən bərabər, həm də ailədən gələn bir məsələdir ki, bunu uşaqlıqdan, anadan olandan bu günə qədər, evdə, ailədən bizə qədər hamımız bir-birimizə aşılamalıyıq və öyrətməliyik. Bu hissi, bu sevgini içimizdə yaratmalıyıq. Vətəni sevməsək, vətənə sevgimiz olmasa, rəqbətimiz olmasa, xalqa rəqbətimiz, millətə rəqbətimiz, sevgimiz olmasa, onda biz də bu milləti qoruya bilərik, nə bu xalqı qoruya bilərik, nə bu dövləti qoruya bilərik. Bu dövləti də, milləti də, xalqı qorumanın əsas amillərdən biri içimizdə olan sevgidir. İndi sevgi deyəndə, vətəni sevgi deyəndə, ona rəğbət deyəndə nə başa düşürsünüz? Kim necə izah edə bilər ki, o sevgi necə yaranır, hardan yaranır, bunu necə aşılayırıq? Kim izah edə bilər? Yəni,
Vətənə sevgi deyəndə ümumiyyətlə insan içində vətənə o dərindən bağlılıq olmalıdır. Bu bağlılıq da özü ailədən, ən birinci ailədən başlanmalıdır ki, ailə əgər vətənə hörmət edirsə, vətənə dərindən bağlıdırsa, onda olan övlatlar da bağlıdır. Bu ilk yəni öncə ailədən gəlir. Daha sonra təhsil alırlar müəllimlərdən və yaxud da ki, bəzi təhsil müəllimlərdən başlanır. Ümumiyyətdəyim vətənə bağlılıq, vətənə sevgili dövlətin özündə də olmalıdır. Yəni birlik. Birlik və vətənə bağlılıq da daha çox artabilir. Hamımız bildik ki, Azərbaycan Respublikasının ərazisinin 20%-dən yaxını düşmən tərəfindən işğal olunmuşdur uzun illərdir və bunun biz həmin torpaqları geri qaytarmaq üçün müharibə elətdiyimiz eləsək, əgər Ali Baş Komandan əmr verərsə, bilirsiniz ki, bizim ordumuz düşman ordusundan Qafqaz güclüdür. Bunu mütləq bizim ordumuz düşman ordusuna neçə dəfələrlə cavab verirdi, amma bu torpağın işğal olunmasının əsas amillərindən biri də olur ki, o vaxt vahid nizami ordumuzun olmaması idi. Bugün hamımız bildik ki, vahid nizami ordumuz var. Vahid nizami ordunun da olması Respublikanın bütövlüyünə, onun suverenliyinə əsas təkan verən amillərdən biridir. İlk öncə biz ordu quruculuğunda, bayaq dediyimiz kimi, silahlarla tanış olmalı, silahlardan istifadə eləməli, texnikalardan tanış olmalı, texnikalardan istifadə eləməyə bacarmalıyıq. Bunun üçün də çalışa qədərki hazırlıq fərmindən başqa gələcəkdə içimizdən yetişən hərbi kadrlar, zabitlər, cizimlər olmalıdır ki, onlar ali məktəblərdə, liseylərdə, hərbi liseylərdə, ali məktəblərdə daha da təşkilləşdirilər bu texnikadan istifadə eləməyi və ondan mükəmməl şəkildə gələcək nəsələrə öyrənməlidirlər, bilməlidirlər və bacarmalıdırlar. İndi isə gəlin, biz bəzi silahlarımız barədə də məlumat verək ki, Azərbaycan Respublikasının hərbi ordusunun istifadə elədiyi əsas silahlardan biri də Kalaşnikov silahıdır ki, biz bu gün Kalaşnikov silahı haqqında sizə bəzi məlumatlar verək. Kalaşnikov silahıdır ki, bu silah Azərbaycan ordusunda yox təkcə, dünya ordusunda geniş istifadə olunan silahlardan biridir. Geniş istifadə olunan silahlardan biridir. Bu gün amma Azərbaycan ordusu öz hərbi avtomatlarını, pulamiyotlarını istehsal edir ki, artıq bizim, yəni bayaq dediyimiz kimi, xaricdə silah almağa ehtiyacımız yoxdur. Amma bugünkü dövrdə dünyanın istifadə elədiyi geniş silahlardan biri oldu, Kalaşnikov avtomatı olduğuna görə biz bunu öyrənməli və bunun necə istifadə eləməsi haqqında da məlumatımız olmalıdır. Bunlar indi bu mövzuya keçməzdən qabaq sizə həmin o, Azərbaycan istehsalı olan bir neçə silahın şəkillərini video çarxımıza göstərəcəm ki, məlumatımız olsun. Azərbaycan istehsalıdır. Orada bütün texniki xüsusiyyətləri göstərilir. Çox güclü, dağıcı qüvvəyə malik olan Azərbaycan tüfəngidir ki, sniper tüfəngidir ki, artıq dünyanın çox ölkələri bunu hətta Azərbaycana almaq üçün də öz müqavilələri bağlayırlar. Sniperi. İri kalibrli mübariz sniperi, çox güclü qüvvəyə malik olan, Azərbaycan istehsalı olan sniper tüfəngidir ki, bu da artıq hamımızın məlumatı olduğu kimi düşmən ordusuna çox böyük, belə deyim, canlı vahimə salıb, sözün həqiqi mənasında. Düşmən ordusunun bu saat ən çox qorxduğu Azərbaycan istehsalı olan silahlardan biri də mübariz sniper tüfəngidir ki, həqiqətən çox böyük dağıncı qüvvəyə malikdir və düşmən ordusu nə qədər əyləşir ki, bu tüfəngdən ələ keçirsin, yəni bu mümkünsiz bir şeydir, azıqdan istehsalıdır və onu heç vaxt olaraq satmalıq və onun dərinə keçməsinə şərait yaratmalıq. Amma bu da həmin sniper tüfənglərindəndir, hamısı həqiqətən çox böyük qüvvəyə və dağıcı qüvvəyə malik olan silahlardır. Və avtomat M14 silahı. Müasir silahlarımızdan biridir. Bu gün Azərbaycan ordusu Kalaşnikov silahından, yəni ki, biz onu o vaxt Rusdan və yaxud başqa dövlətlərdən almağa məcbur idi. Artıq avtomat M14 avtomatı özümüz istehsal eləməklə Kalaşnikov avtomatına xaricdən asılılığımızı azaltdıq. Lakin bununla belə T-75 tipli taş, T-72 növlü tank tipi digər taklarına öz xüsusiyyətlərinə görə fərqlənir. Onun əsas funksiyası gecə görmə qabiliyyəti olmasıdır, gecə görüş olmasıdır. Bu da onun istənilən gecə və gündüz, istənilən şəraitdə, istənilən münaqişədə onun qarşıya qoyulan vəzifələrin hesabı və yerinə yetirməsinə səbəb olur.
Qanqırı qoşunlarında artilleriya bilərsiniz? Yox, quru qoşunlar, başqa silahlı bilərsiniz. Burad, deyə görürüm onda. Başqa silahlı qırdı, polis olar. Ölkənin daxilində sənədlərlə məqdur. Yaxşı, bilir mədə. Deyə görürüm. Mütün qoşunlarında. Mütün qoşunlarında. Mütün qoşunlarında. Başqa. Deyə. Sürdürlük mühafizə xidməti. İkinci üçüncü müdafiə qoşunları daxili qoşunlar, sürdürlük mühafizə xidməti və sərhəd qoşunları haqqında. Sürdürlük mühafizə xidmətindən danışaq. Sürdürlük mühafizə xidməti nəyə xidmət edir? Bu xidmət bu qoşun nə üçün yaradılır? Silahlı birləşmə. Və məqsədi bunu nə üçün yaradılır və məqsəd nədən ibarətdir? Kim deyə bilər? Azərbaycan Respublikasının xüsusi dövlət mühafizə xidməti, prezident tarixəsinin xüsusi dövlət obyektlərinin qorunmasına, dövlətə məxsus olan informasiyanın təhlükəsizliyinin qorunmasına xidmət edir. Yəni, əsasən bunlarda. Yaxşı, sərhəd dövlət sərhəd xidməti haqqında kim məlumat verə bilər? Elbində. Dövlət sərhəd xidməti əsasən Azərbaycan dövlətinin sərhədinin, yəni yad düşmənlərdən və yaxud da ki, istənilən radikal birləşmələrdən qorunmasına təmin yəni qoruyur. Bundan başqa, yəni ki, sərhədin toxunulmazlığı, ora toxunulmazlığa, yəni əsasən toxunulmazlığa başvura verir, yəni toxunulmazlığa verir. Mənim şəxsim cəmiyyəti və dövlətin mənafeyini qorunmasına xidmət verir. Daxili qoşunlar kütləvi tədbirlər zamanı ixtişaşlarının qarşısını alınması, təhlükəsizlik, mühüm obyektlərin qorunması bunlara xidmət edir. Mülki müdafiə qoşunları haqqında kim nə deyə bilər? Mülki müdafiə qoşunları. Qızlardan yoxdur. Hələ deyə görürüz. Fövqəladə Hallar Nazirliyinin qurumlarından olan mülki müdafiə qoşunları 2005-ci ildə yaradılmış, lakin onun səlahiyyətləri 2006-29 dekabr bəyannaməsi əsasında qəbul edilmişdir. Mülki müdafiə qoşunlarının əsas məqsədi təbii və texniki hallar baş verdiyi zaman onların qarşısını almaq, əhali və ərazinin təhlükəsizliyini təmin etmək, bu hadisələr baş verdiyi zaman bunun nəticələrin aradan qaldırılması olur. Qızlar, istəyirəm sizə əlavə bilərdə az 2-3 dəqiqə alıb bir Azərbaycan hərbi silahlı birləşmələrinin aradığı barədə sizə bir tarzda göstərim ki, azdan hərbi qüvvələrinin üzvlə onun görkəmliyi bugün. Azərbaycan səmasında. İndi onların əsas vəzifəsi nədən ibarətdir? Hərbi hava qüvvələrinin əsas vəzifəsi onlardır.
Azərbaycan səmasında nə üçün bu vətənin səmasında onların əsas vəzifəsi nədir? Havadan hücum və ya da havadan müdafiə üçün istifadə olunur. Təşəbbüs üçün. Bəli. Ya da ki havadan yerdəki hədəflər olmalı. Yerdə olan müəyyən hərbi müdaxilələr də havada öz köməyini göstərir. Quru qoşunlara da köməyi göstərir. Bəyat dediyimiz kimi hərbi dəniz qüvvələrində, necə ki, quru qoşunu ilə bir yerdə, hərbi hava qüvvələrində quru qoşunu ilə bir yerdə lazım olanda düşmənin yerdəki obyektlərini, onun müəyyən bazalarını bombardman edir. Asalın qüvvələrinin əsas vəzifələri nədən ibarətdir? Əsas vəzifələri. Bunu geniş şəkildə izah edək. Bayaqda bu barədə tanışdığı belə tanışdığımız əsas məsələ budur. Yəni bizim əsas böyükü mövzumuz silahlı qüvvələr, ordu quruculuğu olduğuna görə Azərbaycan silahlı qüvvələrinin əsas vəzifələri nədən ibarətdir? Azərbaycan Xalq Cümhuriyyəti də ordunun quruculuğunun inkişaf etdirilməsi barədə addımlar atırdı. Ancaq 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra artıq bu bərpa etdirilmə dayandırıldı. Lap birinci quru qoşun danışmamısın? Yox, mənə məsələn Azərbaycan Silahlı Qüvvələrinin əsas vəzifələri. Əsas vəzifələri. Vəzifələrin nədir bu silahlı qüvvələrin vəzifələri? Azərbaycan ərazi bütövlüyünü qorumaq və bura hücumları, hücumlarda müdafiə olmaq. Bayaq ki, danışılmış mövzudur. Belə ki, ümumiləşdirici bir sual verirəm sizə. Bayaq danışımız bütün mövzu, onun ətrafında olsa danışmışlar. Ümumiyyətlə, bir sözlə desək, bizim müdafiəmizə işləyir. Çünki o yaradan ordu, hamısı bizim müdafiəmizə. Bugün burada dərs keçiriksə, ordumuza borcluyum. Ki bizi kənardan gələn təhlükələrdən qoruyur və yaxud da daxildə yaranabiləcək hər hansı bir təhlükələrdən qoruyur. Başqa bir yerdə görürüm. Hər hansı bir yerdə görə necə? Əsas vəzifəsi ölkənin həm daxili, həm də xarici hücumlarda çevrilişlərdən qarşısını almaq, xarici hücumların qarşısını dəf eləməkdir. Xarici hücumları necə deyə bilərik? Onu necə izah edə bilərik? O xarici hücumun, deməli, nəyi qoruyuruq biz Azərbaycan sərhəddini? Əsas vəzifəsi bir sözlə Azərbaycanın sərhəddini, onun bütövlüyünü, müstəqilliyini qorumaqdan ibarət onun vəzifəsi. Azərbaycan əsgərini, Azərbaycan Silahlı Qüvvələrinin əsas vəzifəsi Azərbaycanın sərhəddini, müstəqilliyini, bütövlüyünü, suverenliyini qorumaq və xarici qüvvələrin dövlətimizə olan bütün müdaxilələrin qarşısına almaqdır. Yaxınında bu qədər danışdıq. İndi isə gəlin, avtomat Kalaşnikov haqqında minamız var, qurbanımız var, elektrikimiz var. Bir balaca da bu barədə məlumat verək, görək bunlar nə üçündür, nəyə lazımdır. İlk öncə gəlin, silahları keçməmişdən qabaq, mülki müdafiə qoşunları dedik bayaq. Mülki müdafiə qoşunları hansı nazirliyə tabi edir? Fövqəladə Hallar Nazirliyinə. Əsas vəzifəsində bayaq dedik ki, nədən ibarətdir mülki müdafiə qoşunları? Əsas Təbii və texnogen xarakterli hadisələr olarkən onların qarşısını alınması və bir şeylərin minimala indirilməsi. Gördüyünüz bu əleyhqazdır ki, bunu mən 11. sinifin səfərlərimizə izah eləmişəm. Əleyhqaz haqqında kim məlumat verir, bu nə üçündür, bunu məqsədi nədir, bundan istifadə eləmək nə üçün lazımdır və necə istifadə olunur? Əsasən, bir yayıcı raketlər atıldığı zaman həmin ərazidə zəhərli qaz yayılır. Bunu da insan üçün yəni təhlükəli ölümünə gətirib çıxara bilər deyə həmin əleyhqazlarda təmiz oksigenlə doldurulur və yaxud da ki, həmin qəbul olan oksigeni təmizləyir. Ona görə də özünü həmin qazlardan qorumaq üçün istifadə olunur. Başqa kimlə məlumat verə bilər? Əleyhqaz, yəni bakteroloji, kimyavi silahların atılması, istədilməsi, havanın zəhərlənməsi zamanı istifadə edirik ki, bu da bizim zəhərlənməmizin qarşısını minimuma yendirir ki, həmin ərazini tərk edənə qədər biz bundan istifadə edirik. Elə mina. Bu təlim minasıdır. Təlim minası olduğuna görə açıq şəkildə yaxınlaşıb əldə vura bilərsiniz, qorxusu yoxdur. TM62P3 Tank əleyhinə mina. Tank əleyhinə mina. Tək tam üçün, yoxsa bütün ağır texnikalar? Bütün ağır texnikalar. Bəzən canlı hərbi canlı qüvvələrdə bunun qurbanı sevilir. Və bunun nəticəsində canlı yox. Ancaq ağır texnikalar.
Mən bunun həssəsində tankın fərləri sıradan çıxa bilər, onun ilə hərəkətindən monitor edə bilər və onun hərəkətindən mümələn məhsusluqları yazılır. Biz qələbə qazanmaqda böyük olurlar. Ağır artilleriya deyəndə ən əsas birinci gözümüzü qabana nə gəlir? Top. Ağır artilleriya deyəndə top. Ağır texnikalar, top, zenit raket qurğuları, bunlar haqqında, bunlar yəməli idarə olunan texnikalardır ki, Biz yəni tankın və yaxud belə deyək, zirehli maşınların sıradan çıxmasına, düşmənin zirehli maşınların qarşısına alınması, onların sürətinin azaldılması və istifadəyə yararsalar düşməsi üçün həmin bu tank əleyhinə minalardan istifadə edirik ki, düşmənin ağır texnikası, zirehli maşını bu minanın üstünə çıxdıqda bunun partlayışı nəticəsində onun hər hansı bir hissəsi sıradan çıxır və o ya sürətini azaldır, ya sıradan çıxır. Əlimizdən gördüyümüz. Təlim qumbarasıdır, ergo qumbarası düzdür, müəyyən müxtəlif qumbara növləri var. Bu isə ergo qumbarasıdır ki, əl qumbarası. Bundan da istifadə nə üçündür? Düşmənin müdafiəsini, düşmənin hücumunun və müdafiəsinin qarşısına, üzr istəyir, müdafiə, düşmənin hücumunun qarşısına almaq üçün istifadə olunan əsas sursatların silahlarımızdan biridir, partlayıcı maddələrimizdən biridir. Bayaq dediyim kimi, əsas məsələlərdən biri də, deyəm, Azərbaycan ordusunda istifadə olunan avtomatlardır ki, indi uşaqlardan kim istəyir, bir neçəsi gəlsin, bunun necə sürücülük yığılması, istifadə qaydası, burada göstərim, yoxsa açıq şəkildə göstərim. Bu silahlar bizi götürək qoyaqlarına sərbəst şəkildə istifadə edin. Yox. Mənim üçün güllə qalmış içindəki güllə. Niyə bu üçün yuxarı tutulub deyə bilərsən? Güllə əgər güllə qalmışsa, yəni o gülləri ateş atarlar, götür. Qoşamaz, qorxma, qədir. Qorxma, nədir? Natamam sökülməsi. Var tam sökülməsi, var natamam sökülməsi. Bu avtomatın natamam sökülməsi və ya yığılmasıdır. Yəni, yer görə onu sıradınız, yedir ki, dursun. Boşdur. Düzdür. Şimdi yakınlaşılar bu kadar.